Salam əzizlərimiz, hər birinizi salamlayırıq videomuzun önündə. Allah gün şəhidən olanlara yardım fondu kanalının izləyicilərinin hamısının canı sağ eləsin. Allah kanalımızın təşkilatçılarının köməyində olsun. Hal-hazırda Ağcabədi rayonunun Şahmalılar kəndində şəhid Elmir Şükürov qardaşımızın ailəsi üçün evinin tikinti işlərini aparırıq. Bu şəhid analarına yardım fondu kanalı Rusiyada yaşayan qardaşlarımız tərəfindən yaradılıb. Azərbaycanın fərqli-fərqli rayonlarında imkanı olmayan, evi olmayan, kirayə şəraitində yaşayan şəhid ailələr üçün evlər tikilərək tam təmənnasız təhvil verilmişdi. Axırıncı evimiz fevral ayının 19-unda Gəncə şəhərində şəhid Vahid Qurbanov qardaşımızın ailəsi üçün dişdiyimiz evi təhvil verdi və Ağcabədi rayonunun Şahmalılar kəndində şəhid Elmir Şükürov qardaşımızın ailəsi üçün evin tikinti işlərinə başladıq. Hal-hazırda ekranda Kapital Bank hesab kartımızı görürsünüz. Azərbaycanda yaşayıb bizə dəstək olmaq istəyən qardaş bacılarımız buyurub bu karta vəsait göndərə bilərlər. Bu kartımız Sberbank Rusiya kartıdır. Xaricdə yaşayan vətəndaşlarımız, soydaşlarımız, həmçinin başqa ölkənin nümayəndələri. Dəstək olmaq istəyənlər buyurub bu kartımıza vəsait göndərə bilərlər. İndi isə ekranda bax bu gördüyünüz əlaqə nömrəmizdir. Şəhid analarına yardım fondu kanalının belə vasitə əlaqə nömrəsi ilə əlaqəni saxlayıb suallarınızı, şikayətinizi və təkliflərinizi bildirə bilərsiniz kanalımızla bağlı. Salam hörmətli və dəyərli izləyicilərimiz, hər birinizi salamlayırıq. Şəhid analarına yardım fondu kanalının nəzdində təşkil olunmuş. Bax bu evimizi, hal-hazırda gördüyünüz evimizi Gəncə şəhərində Şəhid Vahid Qurbanov qardaşımızın ailəsi üçün dikərək təhvil vermişdik. Bildiyiniz kimi dünən Pənah qardaşımız açıqladı ki, bugün Fatimə bacımızın sabah üçün ayın 27-ci günü toydu. Allah xoşbəxt eləsin, Allah yarayanlardan eləsin. Və biz də istədik ki, şəhid analarına yardım fondu olaraq bugünkü gündə də Nurlan anamızın yanında olaq. Allahdan bir daha bütün şəhidlərimizə rəhmət diləyirik. Allah səbirlərin versin. Ağcabədi rayonunda Şahmalılar kəndində mən olmasam da orada iş hal-hazırda davam eləyir. Səttar qardaşımız az öncə mənə zəng eləmişdi. Bildirdi ki, evin kubiki artıq hörülür, kubik azalmışdı. Və sağ olsun Pənah qardaşımızın atası Qədir əmimiz bir kamaz kubiki gətirərək boşaltdırıbdı. Buradan Qədir əmiyə təşəkkürümü bildirirəm Pənah qardaşımızın atasına. Allah canı sağ eləsin, Allah köməyində dursun Qədir əmi. Allah ruzinizi yetirsin. Bunu da qeyd edeyim ki, indən sonra ümumilikdə bizə 3 kamaz kubik lazımdır. Onun bir kamazını gətirdik, töktük. İkinci kamazı sifariş vermişik, gedibdir. Gətirəcək inşallah. Ondan əlavə də hələ bir kamazda ehtiyac olacaq. Ümumilikdə belə deyək, 3 kamaz kubik lazımdır. Onun biri bugün gəldi Qədir əmimiz tərəfindən. İkinci siparişi verilib gedibdir. Gətirəcək. Ondan sonra bir dənə də bizə kamaz kubik lazımdır. Hər kəsi dəstək olmağa çağırırıq. Hörmətli dəyərli izləyicilər, zəhmət olmasa hər kəs dəstək olsun, hər kəs əl atsın. Allah köməyiniz olsun, Allah canınızı sağ eləsin. Allah bu evimizdən də Nurlan anamıza çox-çox xeyir versin inşallah. Əziz və hörmətli izləyicilərimiz, bax bu gördüyünüz evimizin ön hissəsidir. Evimizin ön hissəsi gördüyünüz kimi tametlə vurulubdur, tam tametlənibdir. Evimizin pəncərələrinin önləri ağ kantla kantlanıb, evimizin rəngi İslam rəngini belə deyim, əks etdirən yaşıl rəng olaraq təyin edilib. Bax bu evimizin xonça qapısını da sağ olsun Yevlaqlı Ramin qardaşımız Gəncə yeznəsi öz öhdəliyinə götürmüşdü. Bildirmişdi ki, siz harada ev tiksəniz, o evin xonça qapısını mən hazır edib göndərəcəm, mən alacam. Buradan Ramin qardaşımıza təşəkkürümüzü bildiririk. Həmçinin darvazalarımızı göndərən Hacı qardaşımıza, Pənah qardaşımızın dostu Hacı qardaşımıza minnətdarlığımızı bildiririk. Allah köməyində dursun Hacı qardaşımız və onların dostları. Bax, bu evimizin ön hissəsində də gördüyünüz kimi ağaclarımız əkilibdir. Həm ondan əlavə gördüyünüz kimi burada gül ağacları da, gül kolları da əkilibdir. Bəziləri salafandadır. Hələ həmçinin hava şəraiti ilə əlaqədar don vurmaması üçün salafana qoyulubdur. Bax, belə gördüyünüz bu cür gözəl güllərimiz də evimizin qabağında var. Evimizin qabağında əkilib.
Aziz ve hürmetli izleyicilerimiz, bak bu da bizim evimizin həyat hissəsidir. Həyat hissəsində gördüyünüz kimi ağaclar var. Evin arkasının bir sırası tam vurulubdur. Həmçinin evimizin arka hissəsində de olan ağacları evimizin belə deyim, ümumi rəngini, ümumi görünüşünü hal-hazırda izləyirsiniz. Əziz və hörmətli izləyicilərimiz, bax, bu otağımızda bizim şəhid otağımızdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Allah ailələrinə səbir, dözüm versin bir daha. Bax, bu gördüyünüz gözəl xalçamızı Seyid Nadir babamız gətirmişdi evimizin ziyarətində olanda. Buradan Seyid Nadir babanı da salamlayıram, təşəkkürümü bildirirəm Seyid Nadir babaya. Allah bir daha bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət. Allah ailələrinə səbir versin. Bax, bu otaqda da hər bir şəhidlərimizin rəsimləri var. Həmçinin bax burada gördüyünüz şəhid Mehdi Məmmədov qardaşımızdır. Laləzər ananın övladı. Allah bütün şəhidlərimizə bir daha rəhmət eləsin. Bax, bu gördüyünüz ortadakı şəkil şəhid Mehdi Məmmədov qardaşımızdır. Onun ailəsi üçün də Şəhid Analarına Yardım Fondu kanalı. Tərtər rayonunun Sarcal kəndində Laləzar anamız üçün bax bu cür gözəl müasir tipli ev dikərək təhvil vermişdi. Allah ailələrinə səbir versin. Bax, evimizin bu cür gözəl listurlarını yəqin ki izləyicilərimizin xatirindədir. Çingiz əmimiz və onun 4 oğlu Pərviz, Təbriz, Sərxan və Orxan qardaşlarımız evimizin bütün düsturlarını onlar aldılar. Allah köməklərində olsun. Allah canlarını sağ eləsin. Allah Çingiz əmimizin də bağlı qapılarını açsın inşallah. O da qısa bir müddət ərzində o bağlı qapılar arxasından inşallah çıxar. Bu evimizdə olan şəhid lövhəmizdir. Şəhidimizə məxsus olan, şəhid Vahid Qurbanov qardaşımıza məxsus olan lövhədir. Burada şəhid Vahid Qurbanov qardaşımızın həm rəsimləri, geyimləri, şəxsi əşyaları yer tapır. Bax, bu gözəl müasir tipli bu evimizi də fevral ayının 19-cu günü açılışını etdik. Çox gözəl, möhtəşəm bir açılış günü oldu və bu evimizi də Nurlan anaya təhvil verərək Ağcabədi rayonunun Şahmallar kəndinə yola düşdük. Ağcabədi rayonunun Şahmallar kəndində hal-hazırda rəsmini sizə təqdim etdiyim şəhid Elmir Şükürov qardaşımızın ailəsi üçün evinin dikinti işlərinə başlamışıq. Bir daha xatırladım və ya xatırlatdım. Mən burada çəkilişdə olduğum zaman Səttar qardaşımız zəng elədi. Seyid Nadir babamızın oğlu. Bildirdi ki, kubik azalmışdı. Pənah qardaşımızın atası Qədir əmi sağ olsun. Bir kamaz kubik gətirib boşaltdırıbdı. Buradan təşəkkürümü bildirirəm bir daha Qədir əmiyə. Çox sağ ol, var ol. Allah köməyin olsun. Allah canını sağ eləsin. İndən sonra bunu da qeyd edeyim ki, bir kamaz da kubik sipariş verdik, boşaltdı getdi gətirməyə. Ondan əlavə o kamaz gələndən sonra da bir kamaz da kubik ehtiyacı olacaq. Ümumilikdə 3 kamaz kubik lazımdır. Bir kubik kamazını qeyd etmişdim bayaq da, gətirmişik, qalıbdı. 2 kamaz kubik ehtiyacıdır hal-hazırda. Zəhmət olmasa hər kəs aktiv olsun, hər kəs paylaşımlar eləsin. Bu da şəhid Rüfət qardaşımızdır. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Allah ağaya rəmimizə də səbir versin. Həmçinin bu şəhid Arəstə bacımızdır. Allah şəhid Arəstə bacımıza da rəhmət eləsin. Məkanı cənnət olsun. Allah ailələrinə səbir, dözüm versin. Bu da bizim əzizləyicilərimiz, spalni otaqlarımızdan biridir.
Bunu da qeyd edək ki, evimizin aboylarını da sağ olsun. Kanalımızın təşkilatçıları və dadaş qardaşımız, Allah canı sağ eləsin, birinci evimizin ən böyük otağı olan şəhid otağının aboyunu öz üstünə götürdü. Ondan sonra kanalımızın təşkilatçıları da ona qoşuldular, hərəsi bir otağın aboyunu aldılar. Allah hamısının canı sağ eləsin. Əzizlərimiz, bu da bizim qonaq otağımızdır. Allah bütün əziyyəti keçənlərin hamısının köməkdə olsun. Kimin nə əziyyəti oldu, kimin nə köməkliyi oldu. Kanalımızın təşkilatçıları, xalqımız, hamısı köməyə göstərən hər kəsə minnətdarlığımı bildirirəm. Nazirlə bibimizə təşəkkürümüzü bildiririk. Bax, bu evimizin televizorunu da anamızın ad günündə aldı, göndərdi Türkiyədən. Sağ ol Nazirlə bibi, Allah canını sağ eləsin. Allah ruzini bol eləsin inşallah. Əzizlərimiz, bax bu da bizim evimizin hamam tualetidir. Süleyman abiyə təşəkkürümüzü bildiririk. Süleyman abi, Allah canını sağ eləsin. Bax, hamam tualetin kafelini, metlakını, həmçinin yuxarının lambirlərini göndərdi. Allah onu da köməyində olsun, Allah canını sağ eləsin. Daşqın inşaatdan Şahin qardaşımıza təşəkkürümüzü bildiririk. Bax bu, bitmunit qanında bir dənə də gidrafonu o hədiyə eləmişdi. Allah razı olsun, Allah canın sağ eləsin, təşəkkürümüzü bildiririk. Gördüyünüz kimi evimiz içli suyla, hər bir şeylə təmin edilib. Əzizlərimiz, evimizin hamamıdır. Hazırda təqdim edirəm, buyurun baxın. Salam, dəyərli izləyicilərimiz, dəyərli kanalımızın rəhbərləri. Çox sağ olun ki, bugünkü gündə də yenə mənim bacımı tək qoymadınız. Bacımın həm şad günündə, həm qəmli günündə onun həmişə yanında olursunuz. Allah canınızı sağ eləsin, Allah huzurunuzu versin, Allah başınızdan töksün. Bugünkü gündə də Fatimə qızımızın xeyir işinə yığılmışıq. Allah xoşbəxt eləsin, oğullu qız da olsunlar, yaryanlardan olsun. Bacım indən sonra az da olsa üzü görsün. Bu vahid dərdi, şəhidlərin dərdi yaddan çıxası dərd deyil. O ömür boyu bacımın ürəyində olacaq, şəhid anıların hamısının ürəyində olacaq. Yəni şad gündə bacımındır, qəmli gündə bacımındır. Yenə Allah bacıma səbir versin, balasını Allah xoşbəxt eləsin. Yarayanlardan olsun, az da olsa təsəlli tapsın balalarından. Vahidin də ruhu şad olsun ki, bugünkü gündə bacısı bu öydən gəlin köçür. Allah xoşbəxt eləsin Fatimə balamızı da. Allah səbəbkarlarımızın da canına sağlıq versin ki, yenə bugünkü gündə mənim bacımı yenə tək qoymadılar. Allah başınızdan töksün, Allah huzurunuzu versin. Kanalımızın izləyicilərin hamısının canı sağ olsun. Şəhidimizə tikilən evdən də Allah ona xeyir versin. Ailəsinə səbir versin. Nəcim, sən də çox sağ ol. Sənin də əziyyətin böyükdür. Allah köməyiniz olsun. Kemal ana da xoş gəlib. Allah sənin balanı da xoşbəxt eləsin, ha Kemal ana. Allah gözü dolunca versin. Çox əziyyət çəkdi Nəcim bu evdə. Allah köməyiniz olsun. Borcumuz sağ olsun. Sağ. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Məqamları uca olsun, məkanları cənnət olsun. Hamısı şəhid ailələrinin analarına, valideynlərinə, yaxınlarına səbir diləyirəm. Amin. Salam dəyərli izləyicilər. Nəcim, siz də xoş gəlibsiniz. Kemalə bacım xoş gəlibsiniz. Bacım xoş gəlibsiniz. Bugünkü gündə çox sağ olun ki, mənim yanımdasınız. Vahidimin mənim pis günümdə də, ən pis günümdə, mən ağır günümdə də yanımda olmuşuz. Səbəbkarlarımız da hər birinə böyük təşəkkürümü bildirirəm ki, bugünkü gündə də mənim Fatimə balamın xeyir işidir. Bugünkü gündə də məni tək qoymadılar. Allah canlarını sağ eləsin. Allah onların min qat əvəzini versin. Allah Çingiz əmimizin qapısını açsın. Çingiz əmi inşallah özü gəlib bizim bu evimizi, Fatiməni ziyarət eləsin. Amin. Bir böyük kimi. Pənah qardaş da
Fatimənin bir qardaş əvəzidir. Allah vaxtda inşallah Fatimə'yə bir qardaş əvəzi xeyir duasını verər Pənah bala. İnşallah. İnşallah verər. Allah səbir versin, Allah şəhidlərimizə rəhmət eləsin. Sabahki xeyir işimizdə Fatimə bacı qızımızla yola salaq. Allah xoşbaxt eləsin. Sağ olun. Amin. Allah Çingiz əmmin də bağlı qapını açsın. Allah bu öydə birdən minə kimin nə əməyi varsa hamısının urzalarını versin. İnşallah Çingiz əmmi azadlığa çıxarsınız. Ən birinci ziyarət elədiyiniz yer şəhidlərin evi olar. Eləcə də bu eviniz olar. Bura hamınızın evidir. Bura tək bacımın yox, hamınızın evidir. Allah canınızı sağ eləsin. Allah bağlı qapınızı açsın. Allah o birisi qardaşlarımın da, əmilərin də, dayılarının da, bibilərin də hamısının urzalarını versin. Bəli, izləyicilərimiz. Bax belə bu da Nurlan anamızın evinin mətbəğidir. Hal-hazırda burada da gördüyünüz kimi. Allah sağ olsunlar, hazırlıq görürlər. Canınız sağ olsun. Biz də qonaqlarımız üçün yemək hazırlayırıq. Xoş gəlib qonaqlarımız da. Allah köməyiniz olsun. Allah canınızı sağ eləsin. Hər cür şəraitlə bacımı təmin edirsiniz. Allah canınızı sağ eləsin. Allah huzurunuzu versin. Kəmalə xala, çox sağ olun siz də. Yenə xoş gəlibsiniz. Allah canınızı sağ eləsin. Hamımızın, hamının bir böyükdən küçüyə, kiminkini əməyi varsa da bu öydə, ustalarımızın da canı sağ olsun. Röşən qardaşın da canı sağ olsun. Röşən qardaş da elimiz başlayanda operator ol edirdi. Hamının, maşınla daş gətirənlərin, hamının da yəni onlar mənadlarını bilmirəm. Hamısının Allah canını sağ eləsin. Yenə deyirəm, Allah Çingiz əmi bağlı qapısını açsın. Çingiz əmi özü gəlsin bu qapıdan çəkilsin. Bacımı, vahidi ziyarət eləsin. Allah köməyiniz olsun, canınız sağ olsun. Sağ ol, xalq, sağ ol. Bəli, hörmətli izləyicilərimiz, bugün biz də şəhid analarına yardım fondu olaraq bugünkü gündə gəldik. Şəhid Vahid qardaşımızın evinin ziyarətində olduq. Həmçinin bu gözəl günündə də Nurlan anamızın yanında olmaq borcumuz idi. Biz də şəhid analarına yardım fondu kanalı olaraq borcumuz idi ki, bura gələk və gəldik. Allah bir daha bütün kanalımızın təşkilatçılarının, aqsaqqallarının hamısının canı sağ eləsin. Allah köməklərində dursun. Allah bütün izləyicilərimizin köməyində olsun. Allah izləyicilərimizin canı sağ eləsin. Həmçinin indiyə kimi bu evin tikilməsində kimin nə əziyyət olubsa, ustalarımız İlham usta, Elnur usta, Yeşan usta, Allah canlarınızı sağ eləsin. Allah köməyinizdə olsun. Hər birinizə minnətdarlığımı, təşəkkürümü bildirirəm bugünkü gündə. Hüzur gözəl, müasir tipli evin tikilməsində ustalarımızın da gördüyü işin keyfiyyəti danılmazdır. Allah razı olsun hər birinizdən, Allah canınızı sağ eləsin. Videomuzu sona qədər izləyəndən sonra zəhmət olmasa hər kəs bəyənsin. Kommentlərdə aktiv olaq, mən özüm də indi qoşuluram sizlərlə. Dünənki kimi komment sayımızı qaldıraq. Allah razı olsun hamınızdan, Allah canınızı sağ eləsin. İnşallah bugün də Bakı vaxtı ilə saat 21:00-dan etibarən canlı yayınımız olacaq. Hər kəs canlı yayma dəvətlidir, hər kəs canlı yayma gözləyirəm. Allah razı olsun hər birinizdən bir daha izlədiyiniz üçün hər kəsə minnətdaram. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq, çox sağ olun ki, bizi izləməyi unutmursunuz. Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Sberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanın Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını izləməyi unutmayın. Videolarımızı bəyənin, kanalımıza abunə olun. Şərhlərinizi bizimlə bölüşməyi unutmayın. Dəstək olan hər bir kəsə bir daha öz minnətdarlığımızı bildiririk. Allah razı olsun.